6-cı Ümum Dünya Mədəniyyətlərarası Dialog Forumu çərçivəsində Ağdamda xüsusi sessiya keçirilib. Konferans minaların və partlamamış hərbi sursatların mədəni mülkiyyətə təsiri mövzusuna həsr edilib. Prezidentin Ağdam, Füzuli, Xocavənd rayonları üzrə xüsusi nümayəndəsinin müavini Bəşir Hacıyev aparılan quruculuq işləri haqqında məlumat verib, bildirib ki, rayonun Kəngərli kəndinə 292, Xıdırlı 719, Sarıcalıya 203 ailənin köçürülməsi nəzərdə tutulur. Mədəniyyət Nazirinin müavini Fərid Cəfərov 30 illik işğal dövründə Ağdamın zəngin mədəni irsinin dağıdıldığını, talan edildiyini deyib. Ermənistan tərəfindən ərazilərimizdə 1 milyon yarım minanın bastırıldığı da forum iştirakçılarının diqqətinə çatdırılıb. Konfransda minaların və partlamamış hərbi sursatların mədəni mülkiyyətə təsiri ilə əlaqədar sərgi təşkil olunub, məlumatlandırıcı film nümayiş etdirilib. Azərbaycan xalqını ilk növbədə torpaqların işğaldan azad olunması münasibəti ilə təbrik edirəm. Təəssüf ki, 30 il ərzində şəhərlər dağıdılıb, yerlə yeksan edilib. Hazırda yeni infrastruktur layihələrinin, yeni yolların, hava limanlarının tikintisini görmək çox xoşdur.